aktyorluk nedir danışalım. Getdi. Aktyorluq, aktyorluq belə deyək də, əsasən aktyorluq hər bir insan potensial aktyordur. Yəni hər bir insan öz obrazını canlandırır. Sadəcə əsl aktyorluq o zaman işə yarayır ki, insan öz obrazını tərk edib başqa bir insanı canlandırmağa başlayır. Bu insanın dərisinin soyulması qədər çətin bir prosesdir. Yəni sizə rahat gəlməsin aktyorluq. Aktyorluğun öncə texnikasına yerlənmək lazımdır. Daha sonra mütəmadi olaraq məşq edərək bütün bu özellikleri elde etmek lazımdır.